Bihürmeti sirri suretil fatihime salavat Allah'ım. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alaminirrahmanirrahim. Maliki yevmiddin iyyake na'budu ve iyyake nesta'in. İhdina sıratal müstakim. Sıratal lezine en'amte aleyhim gayril mağdub aleyhim vel dallin. Bismillahirrahmanirrahim. Kul huvallahu ehad Allahus samed. Lem yelid ve lem yulad ve lem yekun lehu kufuven ehad. Namaza duran arkadaşa gelecekler. Biraz arkaya çek. Cenaze namaza duranlar arkaya çeksinler. Hayır kardeşimiz sadece bu evin evladı olmadı. O bütün Azerbaycan halkının evladıdır. Bütün Azerbaycan halkının balasıdır. Öz kanıyla yazmayı beceren yiğit oğullardandır. Vətəni üçün, milləti üçün fəxr edəcəyik. Xalqımızın başı sağ olsun. Çünki xalqımız öz evladı kimi bura toplaşmışdır. Yəni səbirlər versin. Biz unutmayaq ki, bizim gücül dövlətimiz var, Ali Baş komandamız var. Biz bir xalq olaraq bu cəmaat, burada minlərlə duran cəmaat da bunu ispat eləməkdədir. Xalqımızın birliyini, bərabərliyini pozmaq istəyənlər heç bir zaman fürsət verməsin. Allah hamımızdan razı olsun. Sakit olun, sakit olun. Bir Quran oxuyaq. Bir Quran oxuyaq. İkinci təkbirdə Allahümme salli, Allah mübarək varxın hocam. Üçüncü təkbirdə bilən cənazə duasını, meyit duasını. Onların ailəsində səbirlər ihsan edəsən. Bizdən bir çəkirsində İslam üzrə öldürəndə iman üzrə deyib dua edəsin. Dördüncü təkbirdə salam veriləcək. Əlhükmü lillahi ləzi qalə fi kitabihil məknun külü nəfsin zəiqətül məsümmə ileynə türicəun və salat və salam alə rasulina Muhammedinlə şəni şəni kəməyyitün bir o ya ülül əlbəblə alləküm türhəmun İttəbi o ya ülül əlbəblə alləküm təhtəd və rahmetullah. Esselamu aleykum ve rahmetullah. مولانا فانصرنا على القوم الكافرين ربك رب العزة عما يصفون آمين آمين الحمد لله رب العالمين والعاقبة للمتقين ولا عدوان إلا على الظالمين آمين والصلاة والسلام آمين وحدنا وفقنا إلى الحق وإلى طريق المستقيم آمين ببركة ورحمة للعالمين آمين وقف عنا يا كريم آمين واغفر لنا ذنوبنا بفضلك آمين يا قاضي الحاجات ويا مجيب الدعوات آمين استجب دعانا برحمتك يا أرحم الراحمين آمين Ya Rabbel Alemin, okunmuş olan ayet kerimelerden has. Bugün bura cenazesine toplandığımız şehit kardeşimiz Kenan Vahidoğlu'nun ruhunda hediye etsen kabul ya Rabbel Alemin. Amin. Ya Rabbel Alemin, sen onların kabirlerini pur nur, megamların âli cennet eyle ya Rabbel Alemin. Amin. Güç kuvvet ver ya Rabbel Alemin. Amin.
Azərbaycanımızı, doğma Azərbaycanımızı, ordumuzu qoru ya Rabbel alamin. Bismillahirrahmanirrahim. Qul huvallahu ehad Allahu samad. Lem yelid ve lem yulad ve lem yekun lehu kufuven ehad. Versin. Ya Allah yerde kalanlarına can sağlığı versin. Vatanımız, dövlətimiz, bayrağımız sağ olsun. Onlar diridir. Sadece biz insanlar onu dərk edə bilmirik. Halal edin qardaş. Halal olsun. Halal edin qardaş. Halal olsun. Halal olsun. Allahu Teala dövlətimizin birliğimizi qorusun. Amin. Allahu Ekber. Yaxşı. Müslümanlarımız Muhammed Mustafa sallallahu aleyhi ve sellemin mübarek şeriflerine, ashab-ı kiram, enbiya-i izam toplanma sebep olan şehit kardeşimiz Kenan Vahidoğlu'nun ruhuna hediye etsen kabul ya Rabbel alem. Ya Rabbel alem sen onların kabirlerini kur, nur, megamların cennet eyle ya Rabbel alem. Ordumuza güç kuvvet ver ya Rabbel alem. Dövlətimizi, milletimizi her daim var eyle ya Rabbel alem. Etime salavat Allahümme sallallahu aleyhi ve sellem.
Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemine rahmanirrahim. Maliki yevmiddin iyyâke ne'budu ve iyyâke nestaîn ihdinas sıratal. Aleyke selamullah ya emetal ya abdallah ibn abdillah kullu şeyin halik ve cehu lehül mülkü ve lehül hükmü ve ileyhi turcaun. Fe'alem bi enne hâzâ âhurun menzilike min menâzili dünya ve evvelli menzilike min menzili âhira. Ve'alem bi enneke haraçta dâri dünya deniyyeti ve vesalt ilâ dâri ugbele bediyye. Haraçta min dâri l-gânâi ve sâbegâ fe'alem bi enne lâne gadiyen zulmikel melekenni rafîgâni şefîgâni ve esfam aynen. Sâilâle anke ve gâilenlek men rabbike ve men dînüke ve men imamüke ve men ihvânüke ve men ahavetke fe'gul fî cevâfme bilâfsın ve lisanin sarih. Allahu Rabbi ve Muhammedun Nebi ve İslam-ı dini. Ve minhâ nukhricum târaten ukhra. Üzkür rahtevlazı kün talifi idari dünya deniyyeti. Remzli bayrağımızı öpüp şehidin ahtasına tehbil verilir. Allah şehitlerimize rahmet eylesin. Allah şehitlerimize, cümle şehitlerimize rahmet eylesin. Vatanımız sağ olsun, devletimiz sağ olsun, milletimiz sağ olsun. Allah rahmet eylesin. Mekanı cennet olsun. Şerefli yolda. Allah olsun. Elbette ki, namusun gayretimiz yolunda şehit olup da Allah rahmet eylesin. Allah rahmet eylesin. Sağ olun. Allah rahmet eylesin. Allah sana sabır versin. Amin. Bizim balamızdır, bizim şehidimizdir. Bizim gazilerimiz Allah şefaat eylesin. Azizimizdir. Bizim milletimizin gayretli, şerefli bir oğludur. Biz sizin aileyle fəxr edirik, gururlanırıq. Yerdə qalanlar canı sağ olsun. Biləsən ki, başda Ali Başkomandan olmaqla bütün Azərbaycan dövləti, hükuməti sizin ailənin yanında. Allah rahmet eylesin. Allah rahmet eylesin. Şefaat getirin. Ekinleri getirin. Ha, ekinleri getirin.